Herkesin bir dünya görüşü var ve yani biz diyebilmeliyiz ki hem aynı düşünsün ve hem aynı fikirde olsun. Elton benim çok sevdiğim dostlarımdan ve sanat yoldaşlarımdan biridir. Demek onun dünya görüşü böyle. Biz ona diyebilmeliyiz ki sen yok bunu değiş veyahut tabi ol insanların fikirlerine. Ama bu bilirsiniz necədir? Hər bir insan yaşa dolduqca onu bilə bilər ki, ona nə lazımdır, nə lazım deyil. Botoks mu, dolğu mu? Sadəcə abartılı şəkildə olanda bu insanın üzü üçün həm pis görünür, həm də bəzi deformasiya olur. İnsanların dünya şöhrəti, kino aktyorların və müğənnilərin üzünə baxsaz yaşa dolanlarında Mickey Rourke var. Dünya şöhrətdir və çox insan var ki, üzü deformasiya uğrayıb bu dolğulardan, botokslardan. Və insanlar da var ki, onlara yaxşı təsir göstərir. Biz onu deyə bilmərik, yəni biz bugün bunu etməliyik və yaxud gələcəkdə bunu edərik, etməliyik. O biraz qəliz məsələdir. Amma yenə də hər kəsin fikrinə hörmətlə yanaşmaq lazımdır. Amma yenə deyirəm, biz yaşa dolanda onu biləcək ki, biz nə edə bilərik, nə edə bilmərik. Teşekkür ederim size.